Rusiya-Ukrayna müharibəsi fonunda onsuz da enerji böhranı yaşayan Avropa İttifaqı ülkələri yeni sınaq qarşısındadır. Boru kəmərləri bir neçə həftədir Avropaya qaz nəql etməsə də, son hadisə potensial tədarük çatışmazlığı və Rusiya ilə Qərb arasında iqtisadi münaqişənin eskalasiyası qorxusunu artırıb. Vəziyyəti dəyərləndirməyə çalışan İsveçli mütəxəssislər burada sızmaya partlayışın səbəb olduğunu iddia edirlər. Şimal axınında qaz sızması hadisələri zəlzələ və ya sürüşmə nəticəsində baş verməyib. Bunların partlayışlar olduğuna şübhə yoxdur. İlk partlayış İsveç vaxtı ilə 2:03-də, ikinci daha böyük partlayış isə saat 19:04-də baş verib. İlkin hesablamalara görə bu ən azı 100 kilogram dinamitə bərabərdir. Biz ikinci partlayışı İsveç Dəniz Təşkilatının ikinci sızma yeri olaraq verdiyi yerdən cəmi bir neçə kilometr məsafədə təyin edə bildik. 24 saatdan az bir aralıqda belə unikal seismik imzalar yarada biləcək heç bir təbii hadisə yoxdur. Konkret dəlil olmasa da, Avropalı rəsmilər də şimal axını kəmərlərindəki sızmaları təxribatla əlaqələndirir. Rəsmi orqanlar aydın şəkildə qiymətləndirirlər ki, bunlar düşünülmüş hərəkətlərdir. Bu təsadüfi deyil. Hələlik bu hərəkətin arxasında kimin dayandığını göstərən heç bir məlumat yoxdur. Baş verənlərin bütün təfərrüatlarını bilmirik, lakin biz aydın şəkildə görürük ki, bu, Ukraynada vəziyyətin gərginləşməsi ilə bağlı təxribatdır. Dolayısıyla ittiham olunan digər tərəf də eyni fikirdədir. Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov da bunun təxribat ola biləcəyini istisna etməyib. Kreml insidentdən son dərəcə narahat olduğunu vurğulayıb. Onu da bildirək ki, qəza Norveçdən Polşaya alternativ sualtı qaz kəmərinin açılışı ərəfəsində baş verib. Elə bu səbəbdən Norveç hakimiyyəti dənizdəki neft-qaz platformalarında mümkün təxribat barədə xəbərdarlıq edib. Şimal axını ilə Avropaya qaz tədarükünün dayanmasının təsirlərinə gəlincə. Avropa Komissiyası bəyan edib ki, Avropa İttifaqının enerji təhlükəsizliyi pozulmayıb. Ölkələrin əksəriyyəti qaz tədarükünü vaxtından əvvəl, demək olar ki, 90% təmin edib. Almaniyanın İqtisadiyyat Nazirliyi də hadisənin Respublikanın enerji təchizatına heç bir təsir göstərməyəcəyinə inanır. Lakin qiymət artımı var. Son məlumata görə qazın qiyməti London birjasında ticarət zamanı 12% artaraq 1000 kub metr üçün 1950 dollara qədər bahalaşıb. Hollandiya və Britaniya qazının qiyməti də kəskin şəkildə artıb. Meyarları müvafiq olaraq 33 və 19%-dir. Dilnavaz Məmmədova, Əfsanə Mehdiyeva, Az TV xəbər.